Bu gün sizlere yeni bir saat təqdim edirəm. Zatinin videorələr qismində, açıqlamalar qismində var. Birinci xana e-mail ünvanı, ikinci, üçüncü xanara saytə giriş parolunu yazıb qeydiyyat olursunuz. Çox danışmadan sayt barədə məlumat vermək istəyirəm. Saytə qeydiyyat zamanı bir bonus verilmir, lakin müəyyən paketlər var ki, həmin paketlərdən alıb istifadə etmək mümkündür. Bu da VIP hissəsinə daxil olduqda 6 dollarlıq paketin 1 dollar 60 sent qazandırdığını, 18 dollarlıq paketin gündəlik 5 dollar qazandırdığını, 8 dollarlığını isə 18 dollar qazandırdığını gördük. Mən 6 dollar depozit etmişdim. Dostlar, buradan task bölməsinə daxil olub 10 tapşırıq verildi mənə. Həmən 10 tapşırığı həll etdikdən sonra buradan Vizlav hissəsinə daxil oldum. Buradan TRX-i seçirik. Kvota bölməsində burada yazılan rəqəmi daxil edirik. Bu hissəyə TRX, TRX-in adresinizi qeyd edirsiniz. Password bölməsində də sayta giriş parolunuzu yazırsınız, dostlar. Burada mənim çıxarışım var. Bu Finansal Records bölməsində mənim 1 dollar 60 sent çıxardığımı və bunun TRX formasında hesabıma gəldiyi burada göstərilir. Depozit etmək istəyən dostlar üçün, dostlar, burada recharge bölməsi yaradılıb. Buradan TRX-i USD-yə çəkirsiniz. Seçdikdən sonra sizin qarşınızda bir adres olur. Həmən adresi depozit etdikdən sonra sayta qayıdıb recharge complete-də basırsınız ki, sizin depozit təsdiqlənsin. Bundan əlavə team qismində sizin dəvət linki və dəvət kodu yerləşdirilib. Həmən dəvət linki və dəvət kodu vasitəsilə level 1 referallarla 13%, level 2 referallarla 3%, level 3 referallarla 2% komanda gəlir, qazanc əldə edirsiniz. Yenə də qeyd edədiyim kimi, videoda göstərilənlər yatırım tövsiyəsi deyil. Sadəcə burada mən öz yatırım etdiyim saytları bölüşürəm. Burada yuxarı hissədən saytın dilini türk dilinə də, yaxud da rus dilinə də çevirə bilirsiniz. Bu qədər. Sağ olun, sağlıqla qalın.